bana gel. Oh, şey bırak. Askolları bunlar bu ateşi harcın atırlar. O dağların tepeleri. İndi, biz gördüğümüz dağların tepeleri. Bəli, indi hazırda Çardağının kariyer deyilən ərazisindən atırlar. Bir de Şahbulaq. Ağdam Şahbulaq deyilən ərazidə oradan atırlar. Bu bizim götürdüyümüz Madagizdən istiqamət olaraq hansı tərəfdədir? Madagiz bax buradadır müəllim. Madagiz yani bu istiqamətdədir. Aha. Atış ama... Biz ortasındayız. Eyni zamanda demək istəyirəm ki, əhali yenə də dediyim kimi buranı tərk eləməyib. İnsanlar buradadırlar. Bu hardan atılır? Atışardan gəlir. Atışı Ağdərə istiqamətindən gəlir. Aha. Orada Şahbulaq deyilən ərazi var, oradan gəlir. Aha. Sonra Qulab Süfəri ilə gəlir. Bir də Çardaqlının kariyer deyilən ərazisi var. Buradan Ağdərəyə neçə kilometr? Təxminən 14-15 kilometr. Yəni buradan baxanda gözəldir. Yəni demək lazımdır ki, yəni bu istiqamət demək olar ki, təmizlənib artıq və digər tərəf isə hələ də onların əlindədir və aciz vəziyyətdə onlar çalışırlar ki, bacardıqları qədər ziyan vursunlar. Yəni uzaq məsafədən mülki əhaliyə ziyan vurur. Atdılar. Yəni onların yaxın məsafədən gedir, uzaq məsafədən oradan ziyan vururlar. Təxminən hansı atdılar, gəlin bu tərəfə. Hansı silahlardan atdılar? Onlar əsasən qrad quruqlarından atırlar. Bir də artilleriyadan, topdan istifadə edirlər. Bir də xahişim, nədən atırlar? Qrad quruqlarından, bir də toplardan. Qradla atanda ən çox deməli mərmi sayı neçə dənəsi gəlir? 20 dənə, 40 dənə? O, əgər polun atışı olsa 40 dənə gəlir. Yara atışı olsa 20 dənə gəlir, 40 qısım olur. Əsasən, hansı vaxtlar deyilər? Səhər, gün olsa, axşam? Yox, səhərlər olur. Ümumiyyətlə, günün bütün vaxtları demək olar ki, olmayan vaxtı yox. Sizin fikrinizcə ümumiyyətlə bunların məqsədləri, əsas məqsədləri buranın. Bunların məqsədi, bunların məqsədi müəllim, bunlar görürlər ki, heç nə alınmır. Bunlar bizim qaçmağa məcburdular. Qaçan vaxtı hansısa bir ziyanlıq törədə, bunlar bir millətdirlər. Eləyib getmək istəyirlər, başqa şeylər, başqa bir fikirlər yox. Burada biz görürük ki, bütün bu ərazi hamısı yaşayış məntəqələridir. Bəli. Və burada məktəbləri mən görürəm. Bəli. Ondan sonra müəyyən dövlət təşkilatları və əsasən Katerinada, əsasən də bu insanların deməli yaşadığı mülki əhalinin yaşadığı yer. Və belə olan təqdirdə bu qəsəbəyə, yeni tikilən qəsəbəyə ziyan vurmaqla biz başa düşürük ki, heç bir hərbi əməliyyatın şeyi ola bilməz. Burada heç bir hərbisi yoxdur. Hərbiçilərimiz Allah şükür qabaqdadır. Onlar sadəcə olaraq burada ancaq mülkiyə ziyan vurmaq istəyirlər. Yəni hərbiçi ilə belə desək bacarmırlar. Bəs bir dənə sual verim sizə. Biz onlara, onların atəşinə cavab olaraq cavab veririk lazımi səviyyədə. Əlbəttə lazım səviyyədə cavab veririk. Bəs bizim cavablarımızdan sonra bir az səngiyir onların. Və indi bizim atışımız oldu, siz yəqin keçdiniz. Bəli. Gördünüz səngiyib. 3 dənə mərmi düşdü bura. Və indi biri ora düşdü, biri də oyda düşdü. Yəni ondan sonra görürsüz sakitdir, səngiyiblər. Yəni onlar bizim atışdan sonra müəyyən bir müddətdə səngiyiblər. Bir dənə çox vacib sualım var sizə, ora düşdüyüm biri də. Bir dənə çox bütün bu binalarda, bunların hamısında bir növ sığınacaqlar bütün binalarda lazımi qədər sığınacaqlar, lazımi şəraitdə lazımi qədər sığınacaqlar var. Yəni insanlar sadəcə olaraq kim ki buranı tərk eləməyib, atəş zamanı yəni bu Stepanakertdə olduğu kimi, bu Xankəndidə olduğu kimi sirə məqam verilmir. Stepanakert demək ehtiyac deyil, orada Xankəndidir. Xankəndidir. Demək istəyirəm ki, onların sirə alanlar burada yox. Ehtiyac yoxdur, özü də görürsün mənim, şükür Allah, ehtiyac yoxdur. Yeni alınan kəndimizin də möhtərəm prezident adını verdi, su qovuşan kəndidir. Bəli. Yəni orada inşallah. Amma oradan da qabaq atəşlər açılırdı bundan öncə, ora götürülməzdən əvvəl. Tək oradan yox, Talış kəndindən açılırdı, oradan atılırdı. Getin. Bunlar cavab verirlər. Yəni demək olar ki, bu durduğumuz istiqamətin sağ cinahından heç bir düz və sağ cinahın heç bir atış yoxdur. Çünki hamısı susturulubdur. Yerdə qalan sol cinahdır. Ancaq qabaqdan. Ağdərə və Ağdam qoldu. Sənin əlin necə oldu qan? Narahat olmayıb. Torpaq vurdu. Hə, narahat olmayıb. İşləri bilirəm. Yaxşı.
Ehtiyatlı ol sen de. Allah köməyində olsun. Bu qəlbələrdir. Boş şeylərdir. Bu qədər. Mən fürsətdən istifadə edib bu bizim İqtisadiyyat Nazirliyinə təşəkkürümü bildirmək istəyirəm ki, bizə bu bronz lentləri veriblər. Amma yaxşı olardı ki, buradakı mülki əhaliyə də bir növ hansısa özlərini qorumaq üçün hansısa bir paltar verilərdi. Bu qədər. Hələ ki.